Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bugün sizlərə əla təmirli, çox gözəl, 3 otaqlı, qiyməti də münasib bir həyət evini sizlərə təqdim edirəm. Ünvan Abşeron rayonu, Masazır qəsəbəsi. Masazırda 569 nömrə marşrut xəttindən 250 metr məsafədə 6 nömrəli məktəbin yaxınlığında qazı suyu işığı, kanalizasiyası daimi olan çox gözəl bir ərazidə yerləşən həyət evini sizlərə təqdim edirəm. Bütün sistem çəkilib, kommunal xətləri hamısı var. Bura Mənzilimizin deməli qonaq otağıdır. Tavanda spotlar yığılıb, çox gözəl, əla təmirli, gözəl bir evdir. Qiyməti də 46 min manatdır. Bu qiymətə olan evlərin içərisində ən ucuzu, ən gözəl təmirlisi əla bir evdir. Yataq otaqlarda normal genişlikdədir. TV xətti, kombi xətti hamısı çəkilib, hazır vəziyyətdədir. Kommunalları var, sənədimiz çıxarışdır, nağ şəkildə satılır, qiymətdə indirim olacaq. Heç bir kredit yolu ilə satılmır. Dəyərli izləyicilərimiz, zəng vurub maralana bilərsiniz. Və evimizin çöldən xarici görünüşü, baxın, belədir. Həyətindən maşın daxil olmasa da küçəsində maşın saxlamaq olar. Paket damdır, yerdən kürsülü bir evdir. Qazı su işığı, kanalizasiyası var, yerdən kürsülüdür. Qoşa daşla tikilib, sənədimiz də çıxarış mülkiyyət qupçadır, qiyməti 46 min manat.